Füzulilərin azad edilməsi 2020-ci Vətən müharibəsində mühüm stratejik əhəmiyyət daşıyan özlüklərində və bir oldu və digər rayonların azad olunmasına yol açtı. Füzulilərin azad olunması Azərbaycan xalqının uzun illər gözlədiyi ədalətin bərpası olundu deməkdir. Bu təkcə torpaqlarımızın deyil, həm də mülkümüzün geri alınmasıdır. Füzuli yalnızca ərazi mədəniyyətin daşıyıcısıdır. Füzuli rayonu zəngin tarixi və mədəni isim hissəsi. Onun azad olunması milli dəyərlərimizin də qorunması deməkdir. Azad olunmuş Füzulilərin hal-hazırda geniş miqyaslı yenidən qurma işləri yapılır. Bu bölgənin dirçəlişinin və vətəndaşların öz doğma torpaqlarına dirçəlişinin əsasını qoyur. Füzulilərin azad edilməsi 2020-ci il Vətən müharibəsində mühüm stratejik əhəmiyyət daşıyan dönüş nöqtələrindən biri oldu və digər rayonların azad olmasına yol açtı. Füzuli sən qürur mənbəyi, səngərlərdə döndü, gidürəyi, torpağına yazıldı, şanlısa azad ol yüksəldi bayraq sama. Qarabağ Azərbaycandır, Füzulilərin azad Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Bu dağlarda qoyduq ayaq, gözün aydın olsun Qarabağ. Alnın açıqdır üzünə, gözün aydın olsun Qarabağ. Qana batmış hər cığırın doğma bizi